Görülən işler çerçevesinde müxtəlif tutumlu mis kabellər istismardan çıxarılarak kütləvi şəkildə müasir standartlara cevap veren fiber optik kabellərlə əvəzlənir. Online Azərbaycan layihəsi çerçevesində hər bir mənzildə istifadəçilər bir xət, üç xidmət paketinə qoşulmaq imkanı əldə edirlər. Bu xidmətlərə sabit telefon xidmətindən istifadə, yüksək sürətli internet təminatı və 250-yə qədər yerli və beynəlxalq kanalları izləmə imkanı daxildir. Şahit edin. Hadi. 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 Hadi.